Gəncə şəhərin Mirzə Şəfi Vaziyə adına 16 nömrəli tam orta məktəbin təmirdən sonra açılışı olub. Məktəb 45 illik fəaliyyəti dövründə ilk dəfədir ki, əsaslı şəkildə təmir edilib. Açılış mərasimində şəhər ziyalıları və məktəbin müəllim tələbə kontingenti iştirak edib. 860 şagird yerli 3 mərtəbəli orta məktəbin əsaslı şəkildə yenidən qurulması, lazım avadanlıqla təchizatı şəhər rəhbərliyi, valideynlər və şagirdlər tərəfindən tədqiqə layiq hal kimi qiymətləndirilib. Hazırda təhsil müəssisəsində 66 sinif var. Onlardan 25-i ibtidai, 41-i 5-11-ci siniflərdir. Açılış mərasimində rəmzi qırmızı lent kəsildikdən sonra qonaqlar məktəbdə şagirdlər üçün yaradılmış şəraitlə yaxından tanış olublar. Ümumiyyətlə şəhərimizdə təhsil sahəsində, bütün sahələrdə olduğu kimi təhsil sahəsində də böyük bir sıçrayış əmələ gəlib ki, həmi təhsilin keyfiyyətində, eyni zamanda təhsil müəssisələrinin yenidən qurulması istiqamətində. Möhtərəm Cənab Prezidentin Gəncə və Gəncəlilərə diqqət qayışı sahəsində ümumən biz yəni keçən il və bu il 30-a yaxın təhsil müəssisəsinin əsaslı surətdə yenidən qurulması və yeni tikintisi ilə əlaqədar məsələlərə start verilib. 1343 şagirdin təhsil aldığı ümumi təhsil ocağında kombi sistemi ilə təchiz edilmiş geniş və işıqlı fən kabinetləri, kompüter və sinif otaqları, idman və aqt zalı, müasir tipli bufet və tibb otağı mövcuddur. Açılış mərasimində iştirak edən qonaqlar məktəbdə aparılan dərs prosesinin gedişatını da izləyiblər. Artıq bilirsiniz, 3 saylı, 8 saylı, 15 saylı, 16 saylı, 22 saylı, 30 saylı, 32 saylı, 43 saylı, 45 saylı bu məktəblər artıq açılışı başa çatıb. 4 saylı məktəbin və 39 saylı məktəbin köhnə kursların əsaslı surətlə yenidən qurulması, əlavə olaraq 960 şagirdlik bir onların bazasında bir tədris korpusunun tikintisi, 39 saylı isə 1200 yerlik yeni bir məktəbin tikintisi nəzərdə tutulur. Daha doğrusu bu işlər gedir. Açılış mərasimi məktəblilərin hazırladığı ədəbi bədii kompozisiya ilə yekunlaşıb. Həmçinin məktəbin həyətində müasir tipli basketbol, voleybol və futbol meydançaları da inşa etdirilib. Yeni korpusun da inşası davam etdirilir. Tural Azəroğlu, Bəhram Dəryagir, Kəpəz TV.